Azərbaycanda ildən ilə hicablı qadınların sayı artsa da, mediada, siyasətdə, təhsil və səhiyyədə onların iştirakı çox az müşahidə olunur. İnanclı və başörtülü xanımların ölkədə əksər vəzifələrdə təmsil olunmasına qoyulan qeyri-rəsmi qadağaya bütün qanunlardan daha ciddi şəkildə əməl olunur desək, yanılmarıq. Və bu səbəbdən bəzi özəl iş yerləri istisna olmaqla digər müəssisələrdə hicablı qadınlara rast gəlmək demək olar ki, mümkün deyil. Salam. Salam. Çox üzr istəyirəm, vaxtınızı çox almayaq, amma biz hicablı xanımları işə götürmürük. Niyə? Bu, dini ayrı seçkilik deyil, sadəcə şirkətin şərtləri belədir. Bəs bunu haradasa yazardınız da. Sivimi görməmişdiniz. Axı, mən evdə körp uşaq qoyub gəlmişdim. Üzürlü sayın. Qəhrəmanımız Səbinə xanım da başörtüsünə görə cəmiyyətdən xaric olunduğunu deyir. Onun cəmi 25 yaşı var. Bakıda tək yaşayır. Öz ayaqlarının üstündə durması və ehtiyaclarını ödəməsi üçün hər normal insan kimi onun da işləməyə ehtiyacı var. Lakin Səbinə hicab taxdığı üçün dəfələrlə getdiyi iş görüşlərindən əli boş qayıdıb. Səbinə xanımın arzusu aktris olmaqdır, lakin hicab taxdığına görə teatrlar ona rol verməkdən imtina edir. Hətta təhsil aldığı bir sayılı sağlamlıq imkanları məhdud gənclərin peşə reabilitasiya mərkəzi belə Səbinənin hicablı olması səbəbindən ona tamaşalarda rol vermir. Oxuduğum məktəbdə balaca bir, yəni necə deyim, o aktrisalıq rollarını və oynamağı öyrədirdilər və orada yəni, baxdım ki, məni artıq çağırmırlar, dəvət eləmirlər. Düzü maraqlı gəldi özümə ki, yəni, bu qədər səhnəciklər olur, bu qədər göstərilər olur və artıq yəni, mən yoxam, məni dəvət eləmirlər. Düzü incidim, çox incidim müəllimələrimdən və bu yaxınlarda müəllimələrimi görəndə sual verdim ki, bəs məni niyə artıq dəvət eləmirsiniz? Və mənə qayıtlar ki, sən hicabdasan ona görə. Dedim ki, yəni, olsun da hicabda, bəyəm hicablı olmaz ki, yox da sən hicabdasan, ona görə biz qərara gəldik ki, artıq səni dəvət eləməyək və sənə rol verməyək. Müəyyən teatrlara deyim, müəyyən aktyor, aktrisalara deyim, bilə müraciət eləmişəm ki, rol olsam mənə də deyin, da, mənə də verin. Mənə sual veriblər ki, hicabdasansa, alınmayacaq. Bəlkə hicabını çıxardasan sonra. Hicabdasansa hicablaya, yəni rol yoxdur. Azərbaycanda hicablı xanımın nə bilim rolu çox yəni az hallarda olur, vəbşi olmur. Hicabdasansa olmayacaq. Hər zaman yəni özüm də kənarlaşdırılmışam. Oturub ağladım və bir polis mənə yaxınlaşdı. Nə olub xanım, sizə nə olub? Dedim heç nə. Yəni, bitər özümü toparladım, dedim, heç nə olmayıbdır. Polis getdi, su gətirdi, əl üzümə su vurdu. Dedi, nə olubdur? Dedim, heç nə. Çox sağ olun, çox təşəkkür edirəm. Çox gözəl millətimiz var. Hər şey çox gözəldir, mükəmməldir, çox sağ olun. Polis qayıtdı ki, mən bilirəm, siz bu sözü aqressiya ilə dediniz və əslində tam əksini demək istəyirsiniz. Mən sizi başa düşürəm, gəlin, mən sizi qəbula aparacam. Bilib, özümə düşündüm ki, bu hansı qəbuldan danışır görəsən və məni apardı birbaşa nazirlər kabinetinə. Orada da nə bilim, yenə də yəni, ətrafdakı ora gələn insanlara hardasa özlərini belə deyək də görsətmək üçün, ay nə bilim, nə olub, canım, gözüm, nə bilim, su vermək ora-bura. Hə, narahat olma, biz səni, nə bilim, kimin qəbulun, adı da yadımdan çox, qəbula yazdıq, gələrsən, şikayətimi bildirərsən. Biz sənə zəng edib, bir həftə ərzində zəng edib çağıracaq, görüş vaxtın, saatın deyəcəyik. İnanın, o bir həftədən artıq bir il neçə ay keçibdir və heç bir şey də olmayıbdır. Və dəfələrlə olub, dəfələrlə olub da müraciət etmədiyim, getmədiyim müəssisə, nə bilim, nazir qalmayıb da mənim. Deyirlər ki, biz sizə zəng vuracaq. Bəs görəsən, dünyəvi dövlət olan Azərbaycanda bu problemin hələ də qalmasının səbəbi nədir?
Niyə idarəetmədə, ictimai, siyasi həyatda başörtülü qadınlara az rast gəlinir? Nəyə görə işə götürənlər hicablı xanımlara iş vermir? Hicablı qadınların diskriminasiyası deməkdir və bu konstitusiyan olaraq insan hüquqlarına zidd bir şeydir. Belə bir hal yaşanırsa, insan hicablı dindar xanım mütləq məncə məhkəməyə başvursun və ona qarşı bu haqsızlığı edənləri məhkəməyə versin və bundan da İnanıram ki, haqlı mövqe olaraq hüquqları müdafiə olunacaq. Problem ona görədir ki, yəni ki, ölkədə din də sıxışdırılır da belə baxanda. Yəni ki, səmimi açıq-açıq deyirəm ki, ölkədə mənə elə gəlir ki, bu sıxışdırılmağın səbəbi ölkədə başdan qaynaqlanan səbəblərdir. Çünki əgər konstitusiya haqq-ədalət olsa, ölkədə heç bir sıxıntı olmaz. Mən şəxsən hicablı qadınların sıxışdırmasına iş baxıram. Hicablı qadınlar qeyri qadınlar kimi eyni hüquqlara bərabərdir. Hicablı xanımlara problemlər çoxdur Azərbaycanda. Onları işə qəbul eləməyən yəqin ki, Rəbbindən uzaq insanlardırlar ona görə. Cəmiyyətdə hicaba yanaşma bir mənalı deyil. Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədri Mehriban Seynalovanın fikrincə, hicablı xanımlara münasibətin bir mənalı olmamasının səbəbləri müxtəlifdir. Əsas səbəb isə dini inanclı insanların hansısa radikal qruplaşmaların üzvə olması fikridir. Cəmiyyətdə təbii ki, bir mənalı münasibətlər yoxdur. Bir qrup var ki, dəstəkləyir və bunu insanların dini inancı və seçimi kimi qəbul edir. Bu insanlar hər kəsin insan haqlarına hörmətlə yanaşan şəxslər. Digərləri stereotiplərlə bağlı olan insanlardır ki, bunlar narahatlar, hansısa radikal qruplaşmalardan və yaxud müxtəlif stereotiplərdən və bu bəzi hallarda cəmiyyətdə belə ayrı seçkilik fikrini yaradır, fərqli düşüncə tərsini formalaşdırır. Yəni, əgər saqqalıdırsa bu təhlükədir və yaxud başı bağlıdırsa bu təhlükədir. Sığınacaqda, yəni, başı bağlı və yaxud açıq olmasına görə yardım göstərmirik. Bizə müraciət edən dini inancından asılı olmayaraq, sosial təbəqəsindən asılı olmayaraq hər kəs yardım ala bilir və müraciətlər olur. Praktikamızda olub ki, məsələn, işə düzələn məqamda, özəl iş yerlərində şəxsə başının açılması ilə bağlı tövsiyə olunub. Mən bilmirəm, bu məcbur olub, yoxsa şəxsin özünü səsləndirdiyi bir bu fikir olub ki, iş yerindən tələb olunan şərtlərdən biri odur ki, başı açılsın. Bu şəxsin seçimidir. Biz kiməsə deyə bilmərik, sən başını aç və yaxud bağla. Bəs hüquqi cəhətdən bu necə tənzimlənir? Əgər biz dünyəvi dövlətdə yaşayırıqsa və din dövlətdən ayrılırsa, dini inanclı insanlara qarşı niyə ayrı seçkilik edilir? Vəkil Ramil Rüstəmov deyir ki, hicablı xanımların işə götürülməsində yaradılan süni problemlər birbaşa qanun pozuntusudur. Qeyd etdiniz ki, hicablı qadının işə götürülməməsi məsələsi və bəli, bu problemlər var, amma mən qeyd edim ki, Konstitusiyamızın, Azərbaycan Respublikası Konstitusiyasının 35-ci maddəsində əmək hüququ var. Yəni, hər bir şəxs orada göstərilir ki, dinindən, irqindən, cinsindən asılı olmayaraq, yəni Azərbaycan Respublikasında vətəndaşıdırsa, Azərbaycan Respublikasında hər hansı bir işə götürənlə, yəni əmək müqaviləsi bağlayaraq işə götürülməlidir və Azərbaycan Respublikasının qanunvericiliyi müəyyən olunmuş minimum əmək haqqından az olmayaraq, işinə görə, peşəsinə görə haqq almaq hüququ var. Yəni, bunu hər hansı bir işə götürən tərəfindən məhdudlaşdırılması, həqiqətən qeyd etdim, Azərbaycan Respublikasının konstitusiyasının qeyd etdiyim bir çox maddələrini və eyni zamanda Avropa İnsan Hüquqları Konvensiyasının 14-cü maddəsinin pozuntusu, ayrı seçkilikdir. Yəni, sən necə olur ki, başı açıq bir vətəndaşı işə götürürsən, yəni, belə desək, başı örtülü bir xanımı sən işə götürmürsən. Bu artıq birbaşa Avropa İnsan Hüquqları Konvensiyasının 14-cü maddənin pozuntusudur. İlahiyyatçı Yılşat Miri deyir ki, hicab İslamın gətirdiyi bir ənənə deyil, başörtüyü demək olar ki, bütün dinlərdə var. İnsanların başörtüsünə etiraz etməsi isə anlaşılan deyil, çünki hər kəsin dini ifadə azadlığı var. Bu günlərin birincisi qeyd edir ki, hicab İslamın gətirdiyi bir başörtüsü deyil. Bu anlayış həmiş olub. Bu günlərin yahudilikdə də var, hinduizmdə də var, xristiyanlıqda da var, qədim türk ənənəsində də dediyimiz o kəlağay var, örpək var və s. bunlar olubdur. Yəni, İslamın gətirdiyi bir yenilik deyil bu və yaxud da İslamın gətirdiyi bir əmir deyil bu. Amma bu günlərin bir insan həqiqətən dininə görə başını örtürsə və yaxud da dininə görə özünü, deyək ki, hicab dediyimiz, təsəttür dediyimiz və yaxud da bəzən türban dediyimiz, əslində türban
sihizm dininə mənsub olanların istifadə elədiyi, kişilərin istifadə elədiyi bir formadır. Bunu eləyirsə, buna qarşı kiminsə etiraz eləməsi anlaşılan deyil. Niyə? Çünki hər kəsin bu günlərim dini etiqad azadlığı var. Məsələn, bizim iş yerimizə də başörtülü müraciət eləmişdi. Təbii ki, mən heç bir zaman onun başının üstündəkinə deyil, başının içindəkinə önəm vermişəm və ona görə də işə götürmüşük. Bizdə, məsələn, iki xanım o cürə işləyirlər. Amma başqa yerlərə, məsələn, müraciət elədiklərini özləri də demişdilər. Başörtülü olduqlarına görə təəssüflər olsun ki, bəzən özəl sektor və yaxud da dövlət müəssisələri işə götürmürdülər. Bu günlərin belə bu cür hallara çox nadir hallarda rast gələ bilərsiniz. Bilmirəm, bu günlərin heç dini komitənin özündə başörtülü qadın varmı, yoxmu? Yəni, bunu da araşdırmağı sizin ixtiyarınıza buraxıram. Vallahi birincisi, həmin adamların özlərindən soruşmaq lazımdır. Yəni, bu insanları da bizdə bilirsiniz necədir. Çox yanlış bir yanaşmanın nəticəsidir. Həmin o qadınlarla bağlı bəlkə də özlərinin o hansısa bir məhzəbin nümayəndəsi olduğunu düşünə bilir, bəlkə hansısa bir qruplaşmanın təmsilçisi olduğunu düşünə bilir, bəlkə də bəziləri onların elədikləri yanlışlara sabahlarım etiraz eləyə biləcəklərini düşünə bilir, bəziləri, nə bilim, hərənin bir yanaşması ola bilər. Amma əslində bu günlərim elə bir şey, bir gözəl müxtəliflikdir. Yəni, insanların bir-birinə saygılı, tolerant, bu günlərim deyildiyi kimi multikultural formada bir yerdə yaşaması ən bariz işləməsinin gözəl nümunəsi ola bilər. Amma təəssüflər olsun ki, bu günlərim belə şeylərə qarşı etiraz edilməsi anlaşılan bir məsələ deyil. Azərbaycan hər zaman dünyada multikulturalizmin və tolerantlığın ən uğurlu nümunəsi hesab olunub. Burada təxminən heç vaxt milli və dini zəmində ayrı seçkilik və qarşı durma baş verməmiş, qarşılıqlı etimada və hörmətə əsaslanan milli, mədəni və dini münasibətlər hökm sürmüşdü. Bugün isə Azərbaycanda etnik rəngarəngliyin qorunması və dini tolerantlığın yüksək səviyyədə olması bütün dövlət və beynəlxalq tribunalardan səslənir. Bəs biz cəmiyyət olaraq bunu həyata keçirmək üçün hansı addımlar atırıq? Arzu edirik ki, bu tolerantlıq rəsmiyyətdə yox, həqiqətdə də tətbiq olunsun.